Biz təqribən 5 milyona yaxın insanı geniş sosial paketlə əhatə etdik. Dövlət sektorunda çalışan 900 min insanın böyük əksəriyyəti faktiki olaraq işləmir, ancaq dövlət tərəfindən əmək haqqı alır. Bunu Prezident İlham Əliyev bugün Azərbaycanda koronavirus pandemiyası ilə mübarizə sayəsində görülən tədbirlər və sosial-iqtisadi vəziyyətlə bağlı video formatda keçirilən müşavirədə çıxışı zamanı deyib. Azərbaycan Prezidenti bildirib ki, 760 min sahibkərə lazımi maliyyə dəstəyi göstərilib və onların işyerləri qorunub. Əks təqdirdə 760 min insan işsiz qala bilərdi. Çünki onların çalışdıqları sektorlar pandemiya nəticəsində ən böyük zərər görmüş sektorlardır. Təbii ki, sahibkarlar, işə götürənlər indi gəlir əldə etmirlər və beləliklə 100 minlərlə insan işsiz qala bilərdi. Yenə də dövlət operativ tədbirlər nəticəsində dərhal bu məsələyə müdaxilə etdi. Əlbəttə ki, bu məqsədlər üçün böyük maliyyə resursları xərclənibdir. 600 min işsiz insan, o cümlədən qeyri-formal məşğulluqda fəaliyyət göstərən və müvəqqəti olaraq öz işini itirən az təminatlı təbəqəyə aid olan insan dövlət tərəfindən qayğı ilə əhatə olunubdur. Onlara artıq 190 manat bir neçə ay ərzində müavinət verilib. Hesab edirəm ki, bu sosial dəstək bundan sonra da davam etdirilməlidir. Hazırda Azərbaycanın 13 şəhər və rayonunda sərt karantin rejimi tətbiq edilir. Həmin rayonların bu kateqoriyaya aid insanları bu dəstəklə bundan sonra da əhatə olunmalıdır. Sizə göstəriş verirəm ki, avqust ayında da onlara 190 manat ödənilsin deyə Prezident İlham Əliyev vurğulayıb.